Kök hüceyrə müalicəsinin riskləri və yaxud da yan təsirləri varmı? Kök hüceyrənin yan təsirləri, riskləri yoxdur. Mən bayaq qeyd etdiyim kimi bir mütəxəssis tərəfindən aparılmalıdır kök hüceyrə tətbiqi. Yəni burada təbii ki, pasientlərimiz tam dərindən yoxlanmalıdır. Yəni bu tərəflər düzdür. Hal-hazırda bir çox məsələn mən eşidirəm ki, insanlar çəkinirlər kök hüceyrə tətbiqindən. Yəni qətiyyən çəkinmək lazım deyil. Burada bütün pasientlərin qan təhlilləri aparılır, MRT müayinələri aparılır, yəni bütün müayinələr aparılır. Və aparıldıqdan sonra anamnez toplanılır xəstələrdən. İlkin öncə pasientlər, məsələn, bizə müraciətdə ilkin öncə biz anamnez toplayırıq. Və topladıqdan sonra biz ona uyğun hüceyrənin, yəni hansı hüceyrə sizə uyğundur, biz onu necə tətbiq edəcəyik və siz bizdən nə nəticə alacaqsınız. Bunun haqqında pasientlər məlumatda olmalıdırlar. Və heç bir əlavə təsiri yoxdur. Çünki mən bayaq qeyd etdiyim kimi biz uşaqlıqdan bizim orqanizmamız kök hüceyrələrdən ibarətdir. Sadəcə olaraq biz yaşa dolduqca kök hüceyrələrimiz azalır və azaldığı üçün də bizim artıq müqavimətimiz enir və müqavimətin enməsi nəticəsində biz xəstəliklərə qalib gələ bilmirik. Bir nüans qeyd edirəm. İki şəxs götürürük. Bir insanın həyat tərzi çox yaxşı, sağlam həyat tərzi keçirilir, qidalanması yaxşı. Hər bir tərəfdən insan özünə bir baxan insandır, yəni sağlıq tərəfdən. Digər insansı özünə baxmır. Və həmin insanların ikisini bir yerə qoyduqda biz baxırıq ki, o bir şəxs digər şəxsdən daha cavan görsənir və daha sağlıqlı görsənir. Və burada təbii ki, sual yaranır. Niyə? Və burada biz başa düşürük ki, digər şəxs öz hüceyrələrini daha aktiv formada, daha sağlıqlı vəziyyətdə saxlayır, digər şəxs saxlamır. Və hətta mən pasientlərimə kök hüceyrə tətbiq etdikdə ilk sözüm olur. Biz sənə kök hüceyrə tətbiq etdik və sənin bütün orqanizmavı, çünki biz orada elə elementləri yoxlayırıq. Əgər o elementlərin çaşılmazı varsa, bizim pasientimiz onu qəbul edəcək xaricdən və yəni orqanizmi tam sağlam bir vəziyyətə gətiririk. Əgər pasient buna əməl edəcəksə, təbii ki, o ömrün 10, yox, mən hətta 20-30 il özünü cavanlaşdıracaq. Bəli, təbii ki. Amma əməl etməsə, sağlıqlı həyat tərzini sürməsə, onda təbii ki, o geriyə doğru gedəcək. Yəni mən gəldim, kök hüceyrə elətdirdim, getdim və qorumadım heç nəyi, belə bir şey yoxdur. Təbii qoruma. Onda siz gərək hər zaman, hər il kök hüceyrə tətbiq etməlisiniz. Yəni, amma sağlıqlı həyat tərzi çox vacibdir. Yəni, insanlar düşünməlidirlər ki, bu hüceyrəni mən qəbul etdimsə, artıq mən sağlıqlı bir həyata bir